Salam dəyərli izləyicilərimiz, hər birinizi xoş gördük. Bu günləri mən sizə Abşeron rayonunun Masazır qəsəbəsindən mənzil təqdimatına gəlmişəm. Qanuni iki otaqlı, çox gözəl, ideal bir təkliflə gəlmişəm. Həqiqətən, yəni bu mənzil çox gözəl təmir olunubdur. Gördüyünüz bütün evin əşyalarına 2 illik qarantiya zəmanətlə zəmanətdir. Təmiri ilə və əşyaları ilə zəmanət verilir. Baxın, mənzilimizin qonaq otağından təqdimata başlamışam. Bütün əşyalar yenidir. Təmiri bahalı təmirdir. Təmirində bütün detallara ev sahibi nəzarət edibdir. Həqiqətən çox zövqlü bir insandır. Yəni dizaynı şəxsi dizaynıdır. Təmiri idealdır. Kondisioner sistemi multisistemdir. Bütün otaqların kondisioneri hamısı bir yerdən bölünür. Həqiqətən çox gözəldir. Bura mənzilimizin belə gözəl, şirin, yaraşıqlı olan qonaq otağımızdır. Gördüyünüz kimi, baxın. Qeyd edim ki, ərazi olaraq, yer olaraq Masazırın ən gözəl yerlərindən biridir. Yeni Masazır yaşayış kompleksidir. Burada yeraltı, yerüstü parkinqi var. Obyektlər, iaşə obyektləri var. Uşaqların əyləncə üçün olacağı mərkəzi oyun yerləri var. Baseyni var. Bura giriş hissəsidir. Giriş hissəsində qranit olan ərazilər isti döşəmədir. Burada girişdə belə güzgülü kosmetika plan çəkmək üçün güzgü belə bir şey qoyulubdur. Burada şkaf yığılıbdır. Burada isə yerləşir mənzilimizin sanitar qovşağı ilə hamam otağı. Duş kabinəsi yığılıb. Hər şey hazırdır. Bütün aksesuarlarla belə qarantiya iləndir. Buradan keçirik mənzilimizin mətbəx hissəsinə. Burada da qranit olan hissələr isti döşəmədir, divara yığılmış bahalı mətbəx mebelidir. Burada da soyuducu. Hər şey yenidir, hər şey. Bir tək şəxsi əşyanızı götürün, gəlin bu gözəl mənzilə siz sahib olun. Mənzilimiz yerləşir çox mərtəbəli binanın ikinci mərtəbəsində. İstilik sistemi kombidir. Mətbəxdən eyvan hissəyə çıxışı var. Qeyd edim ki, baxın burada da hər şey kondisioneri, burada kombisi. Kvadrat olaraq 78 kvadratdan ibarətdir. Suyu, qazı, işığı daimidir, kubcalıdır, ipotekaya yararlıdır. Divara asılmış belə maraqlı şəkil lövhələri var. Bura isə mənzilimizin yataq otağıdır. Hər otaqda televizoru var. Bütün hər şey qiymətə daxildir. Bu gözəl mənzilə sahib olmaq üçün təcili profildə nömrəmiz qeyd olunub, əlaqə saxlaya bilərsiniz. Həqiqətən mənzillə bir tək şəxsi əşyanızı götürüb gəlmək qalır. Qiymət olaraq əla qiymətə təklif olunur. Profildə nömrəmiz qeyd olunubdur. Burada isə görürsüz əlavə şkaf yığılıbdır. Təkrar olaraq divara vurulmuş güzgülü belə bir maraqlı prezident kimi yığılıb. Kondisioneri var. Keçək sizə çamaşırxanası da var. Hətta ev sahibi onu da fikirləşib. Bütün gördüyünüz aksesuarları belə hamısı zəmanətlidir. Burada isə çamaşırxana. Bu gözəl mənzilə sahib olmaq üçün həqiqətən tələsin. Bazarda belə bir mənzil yoxdur həqiqətən. Bütün marşrut dayanacaqları, məktəb, bağça, iaşə obyektlər hamısı tam yaxındadır. Həqiqətən adam bu gözəl mənzildən çıxmaq istəmir. Bu günə bu qədər. Diqqətiniz üçün təşəkkür edirəm. Sizin də satışda mənziliniz varsa deyin gələk çəkilişini edək. Yaxın bir müddətdə satışına köməklik etmiş olarıq. Kanalıma abunə olmağı unutmayın. Bu günə bu qədər. Diqqətiniz üçün təşəkkür edirəm.